Prezident İlham Əliyev Bərdə rayonunda əkin sahələrinin suvarma suyu ilə təminatın yaxşılaşdırılmasına və əhalinin içməli suya tələbatının ödənilməsinə dair əlavə tədbirlər haqqında sərəncam imzalayıb. Sərəncamda deyilir, Azərbaycan Respublikası Konstitusiyasının 109-cu maddəsinin 32-ci bəndini rəhbər tutaraq qərarı alıram. 1. Bərdə rayonu əhalisi 34.320 nəfər olan 21 yaşayış məntiqəsində əkin sahələrinin və əkin üçün istifadə olunan həyətyanı torpaq sahələrinin suvarma suyu ilə təminatın yaxşılaşdırılması habelə əhalinin içmə suya tələbatının ödənilməsi üçün 23 ədəd subartizan quyusunun layihələndirilməsi və qazılması məqsədi ilə Azərbaycan Respublikası 2020-ci il dövlət büdcəsində dövlət əsaslı vəsait qoyuluşu, investisiya xərcləri üçün nəzərdə tutulan vəsaitin bölgüsündə Azərbaycan rayonlarında su təchizatının yaxşılaşdırılması məqsədi ilə subartizan quyularının qazılması üçün göstərilmiş vəsaitin 1,61 milyon manatı Azərbaycan Respublikası Melorasiya və Su Təsərrüfatı Açıq Səhmdar Cəmiyyətinə ayrılsın. 2. Azərbaycan Respublikası Maliyyə Nazirliyi bu sərəncamın birinci hissəsində göstərilən məbləğdə maliyyələşməni təmin etsin. 3. Azərbaycan Respublikası Nazirlər Kabineti bu sərəncamdan irəli gələn məsələləri həll etsin. Kommunal xərclərin limiti artırılır. Nazirdən vacib açıqlama. Biz ünvanlı sosial yardım mexanizmini ötən il ərzində ciddi şəkildə genişləndirdik. Əgər 2019-cu ilin əvvəlində 40 min ailə bu proqramdan yararlanırsa, ilin sonunda artıq ailələrin sayı 72 min oldu. Yəni, bir il ərzində çox ciddi şəkildə təqribən 60-70%-lik bir addım əldə edildi. Bunu Əmək və Əhalinin Sosial Müdafiəsi Naziri Sahil Babayev Prezident İlham Əliyev tərəfindən qəbul edilən zaman bildirib. Nazir qeyd edib ki, bu il üçün dövlət büdcəsindən ayrılmış vəsait çərçivəsində 85-90 min ailənin ünvanlı sosial yardımla əhatə olunması planlaşdırılır. Bu da ünvanlı sosial yardım proqramının əlavə olaraq daha 20% genişləndirilməsi deməkdir. Bununla bərabər kriteriyaların yumuşaldılması və bu istiqamətdə əhaliyə dəstək verilməsi barədə sizin tapşırığınız olmuşdu. Artıq ötən il bir sıra istiqamətlərdə addımlar atıldı. Torpaq payı mülkiyyəti ilə bağlı yüngülləşmələr tətbiq olundu. Sırf o islahatın nəticəsində əlavə 7000 ailə ünvanlı sosial yardım proqramına daxil ola bilir. Bu il üçün kommunal xərclərin limitini artırılmasına dair təkliflər hazırlanıb və hökumət tərəfindən müzakirə olunur. Yeni parlament tərəfindən qanunvericiliyə edilən dəyişikliyə biz 85-90 min ailənin məhz ünvanlı sosial yardım proqramı ilə əhatə olunmasını təmin edəcək. Nazir bildirib ki, paralel olaraq ehtiyac meyarının bir il ərzində ciddi şəkildə 10%-dən çox artırılması, 143 manatdan 160 manata qaldırılması ünvanlı sosial yardımın məbləğinin də artmasına imkan verib. Əgər 2018-ci ildə ünvanlı sosial yardımın məbləği 160 manat idisə, ötən il 200 manata çatdı. Bu il üçün proqnozlaşdırmaya əsasən bu rəqəm 215-220 manat arasında olacaq. Deməli, hər ay ünvanlı sosial yardım alanlar bu qədər vəsait ilə təmin olunacaqdır.